burada təbii ki, kitabdan da söhbət, kitab hədiyyəmiz olmalı idi. Və belə bir hədiyyələrdən biri də Qatarda 18 əhvalat. Adəm müəllimin məncə nəsrdə ilk nümunəsi. Yəni hər halda mən buna tanış olmuşam və mən özüm də oxudum. Mənə maraqlı gəldi və düşünürəm ki, oxuculara da maraqlı gəlir. Hər halda alıb oxumağa dəyər və Qanun nəşriyyatında çap olunubdur, Şahbaz bəyin nəşriyyatında. Yenə təkrar edirəm, mən oxudum, bir nəfəsə oxunan bir kitabdır. Bu, özüm son illərdə az tapılan bir şeydir. İndi cümlələri ilə qururlar ki, gözlər də başa düşmür, amma bu çox rahat və alınan bir belə deyək, kitabdır.